Paris meriyası Qondarma Dağlıq Qarabağı tanımağa hazırlaşır. Diplomatik mənbələrin məlumatına görə təşəbbüs Paris meri Ən İdalqodan gəlib. Qatı ermənipərəst mövqeyi ilə tanınan İdalqo mütəmadi olaraq Qondarma soyqırımla bağlı müxtəlif tədbirlərdə iştirak edib, dəfələrlə keçmiş prezident Sarkisyanla görüşüb. Merin müavinlərindən biri də Fransada erməni təşkilatlarının Koordinasiya Şurasının rəhbərinin qızıdır. Lakin qondarma rejiminin tanınması ilə bağlı ideyanı təkcə erməni lobbisi və onun təsiri altında olan Merin təşəbbüsü hesab etmək olmaz. İdarəçilik strukturuna görə birbaşa prezidentə tabi olan Meriyanın bu addımının Fransanın yuxarı dairələr tərəfindən dəstəkləndiyi şübhə doğurmur. Təbii ki, indiyə qədər olduğu kimi bundan sonra da Fransanın anti-Azərbaycan cəhdləri heç bir nəticə verməyəcək. Lakin Fransa hakimiyyəti bu ermənipərəst qərarla qondarma rejimin ləğv olunmuş statusu məsələsini aktuallaşdırmağa, məsələnin həllini arxivə qovuşmuş Minsk qrupu çərçivəsində mənasız müzakirələr müstəvisinə qaytarmağa çalışır. Düşünürlər ki, hansısa bir ölkənin, deyək ki, bir bələdiyyəsinin, hər hansı bir ölkənin bir mediasının bu qondarma özləri üçün müəyyən etdikləri bir heç bir yerdə adı olmayan və hər hansı bir əhəmiyyət artıq kəşf etməyən, heç Ermənistan özü üçün belə artıq gündəmdən çıxan da aktuallıq kəşf etməyən bir neysə bir qurum haqqında qərar qəbul edəcək, harası neysə necə deyirlər tanıyacaq, birləşdirəcək və yaxud və s. Baxmayaraq ki, yeri gəlmişkən Fransanın 14 məhkəməsi Fransanın ayrı-ayrı şəhər və bələdiyyələrinin mediyalarının qondarma deyək ki, rejimlə hələ bir neçə bundan öncə imzaladığı qardaşlaşma yaxud əməkdaşlıq haqqında müqavilələr ləğv etmişdi. Görünür, Fransanın mediyası, Fransanın o deyək ki, siyasi korrupsiya bulaşmış deməli siyasətçiləri nəinki beynəlxalq hüquqa hörmət etmir. Eyni zamanda özlərinin məhkəmələrin qəbul etdiyi qərarlara da belə hörmət etmirlər. Azay Quliyev deyir ki, artıq Fransa Azərbaycanın öz gücü ilə ərazi bütövlüyünü bərpa etdiyi reallığını qəbul etməli və hazır ki, ermənipərəst siyasətinin heç bir perspektivinin olmadığını nəhayət ki, anlamalıdır.